Salam kanalımızın değerli izleyicileri, bugün sizlere yeni yasamanda satışa çıkmış ideal təmirli, güzel bir mənzilimle tanış edeceğim. Mənzilimiz düz yerleşir yeni yasamalı mərkəzində. Değerli izleyiciler, video keçməzdən öncə xahiş olunur. Videonun sağ küncündə yerleşir kanala abunə olub düyməsini basa bilərsiniz. Həm bizə dəstək ola bilərsiniz, həm də satışda olan digər mənzillərdən xəbərdar ola bilərsiniz. Değerli izleyiciler, mənzilimiz yerleşir düz yeni yasamalı mərkəzində. Bizim marketlə üzbəyüz Bazar Store'un arxasında. Bura mənzilimizin giriş hissəsidir, değerli izleyiciler. Mənzil bir otaqdan iki otağa düzeldilib. Sahəsi 60 kvadrat metrdir, 19 mərtəbəli, tam yaşayışlı, qazlı kupsalı binanın 16-cı mərtəbəsində yerleşir. Xüsusi dizaynında təmir olunmuş, sırf özü üçün təmir olunmuş ideal bir mənzildir. Burada dəhliz meybelimiz yığılıb, şkaplar yığılıb, divarda da burada dəhliz meybeli yığılıb. Görünüş kimi gözəl belə işıqlar quraşdırılıb. Burada giriş hissəsi, dəyərli izləyicilər, granit mərmərdir və istipoldur, döşəməsi istipoldur. İndi daxil olaq mənzilimizin proyekti ilə və mənzilin otaqları ilə sizi tanış edeyim. Burada solda mənzilimizin sanozeli yerləşir. Mənzildə hamam tuvalet bir yerdədir. Dəyərli izləyicilər, mənzilin bir ideal, gözəl bir panoraması var. Sizin mənzilin panoramasını tanış edeceğim. Mənzilimiz gün çıxandan gün batana kimi, değerli izleyiciler, ışıq üzü görür. Yəni gün çıxanadır mənzilimizin proyekti. Burada mənzilimizin qonaq otağı yerleşir. Burada isə, üzr istəyirəm, burada qonaq otağı yerleşir, burada yataq otağı yerleşir. Mətbəx studiya tipli təmir olunmuş bir mənzildir. Mənzilin mətbəxini istəsəz balkona keçirdə bilərsiniz. İki balkonu var mənzilin gələcəkdə yəni. Mənzil həm əşyalı satılır dəyərli izləyicilər. Mənzilin qiyməti 86.000 manatdır. Bütün əşyalar qiymətə daxildir. Sadəcə elektronika götürüləcək, paltar yuyan soyucu götürüləcək. Süs dizaynla təmir olunmuş bir mənzildir. Gördüyünüz kimi bu çılçıraqlardır, divan dəstidir, mebel hamısı qalacaq. Sizi mənzilimizin panoraması ilə tanış edim. Həm də balkonlar tanış edim. Təmirli balkonu var, mənzilin iki belə balkonu var, digəri yataq otağından da çıxır. Bir dənə mənzilimizin panoramasına baxın, dəyərli izləyicilər. Düz şəhərə panoramadır, önü açıqdır və gün çıxan istiqamətindədir. Burada gün çıxır və hal-hazırda görürsünüz, saat 5-6 radələrdir. Gün batımında da mənzilimizi gün ışığı görür. Bura inşaatçılar metrosudur, qarşıda 38 saylı məktəbdir. Düz mərkəzdə yerləşir mənzilimiz. İnşaatçılar metrosuna da 6-7 dəqiqəli piyada məsafədədir. İndi daxil olaq mənzilimizin qonaq otağına, dəyərli izləyicilər, üzr istəyirəm, yataq otağına. Dəyərli izləyicilərimiz, burada mənzilimizin yataq otağı yerləşir. Geniş ölçüyə malik mənzilin yataq otağı var. Mənzilimiz bir otaqdan iki otağa düzəldilib, sahəsi 60 kvadrat metrdir. 19 mərtəbəli qazlı kupsalı binanın 16-cı mərtəbəsində yerləşir. Mənzilimizin yataq otağından da balkona çıxışı var. Dəyərli izləyicilər, bir daha xatırladıram, mənzilimizin qiyməti 86.000 manatdır. Çox gözəl qiymətə satılır. Mənzildə istirik sistemi kombidir, qaz işıq su daimidir. Mənzilin hal-hazırda kupsası yoxdur, bina kupsalı binadır. Bütün blokların kupsası var, 1-2 blok yeni təhvil verildiği üçün hal-hazırda mənzilin kupsasını bırakmayıblar. Yaxın zamanlarda mənzilin kupsası veriləcək. Ama hatırladım ki, yəni bina kupsalı binadır. Belə dəyərli izləyicilərimiz, bir daha öyüm olarak məlumat verir. Mənzilimiz yeni yasamalı düz mərkəzində. Bizim marketlə üzbəyüz Bazar Store'un arxasında 19 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Sahəsi 60 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəldilib. Bütün əşyalar mənzildə qiymətə daxildir. Sadəcə elektronik əşyalar götürüləcək. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarda görüşənədək.